Avqustun 19-da Bakı Apellyasiya Məhkəməsində Mirzəli Abbasovun sədirliyi ilə Azadxəbər.net sahibinin həbsdə olan baş redaktoru Nicat Əliyevin və digərlərinin apellyasiya şikayətinə baxılması prosesi davam edib. Prosesdə müttəhimlərin vəkilləri müdafiə çıxışı ediblər və vəkillər çıxışlarında müdafiə etdikləri şəxslərin əməllərində cinayət tərkibi olmadığını əsas gətiriblər. Biz çıxışımızda da demək ki, təqsirləndirilən şəxslərin, o cümlədə mən çıxışımda müdafiə elədiyim Nicat Əliyevə qarşı sürülmüş hər bir ittihamın qanunsuz və əsasız olduğunu göstərdik və bu iş üzrə çıxarmış Bakı Ağır Cinayətlər Məhkəməsinin 9 dekabr 2013-cü il tarixli hökmünün demək heç bir hüquqa və qanuna əsaslanmadığını dəlillərimizlə sübut etdirdik. Xatırladaq ki, 2012-ci ilin may ayının 20-sində Avroviziya mahnı müsabiqəsi ərəfəsində saxlanılan Nicat Əliyevə qarşı cinayət məcəlləsinin 234.1-ci satış məqsədi olmadan qanunsuz olaraq narkotik vasitələri və ya psixotrop maddələri şəxsi istehlak miqdarından artıq miqdarda əldə etmə və saxlama maddəsi ilə ittiham irəli sürülmüşdü. 2013-cü ilin yanvarın 26-sında baş redaktora qarşı cinayət məcəlləsinin 167.2.2.1-ci qabaqçadan əlbir olan bir qrup şəxs və ya mütəşəkkil dəstə tərəfindən müvafiq olmadan dini təyinatlı ədəbiyyatı, əşyaları və dini məzmunlu başqa məlumat materiallarını istehsal etmə, satış və ya yayma məqsədi ilə idxal etmə, satma və ya yayma. 281.2. Bir qrup şəxs tərəfindən hakimiyyətin zorla ələ keçirilməsinə, zorla saxlanılmasına və ya Azərbaycan Respublikasının konstitusiya quruluşunun zorla dəyişdirilməsinə və ya ərazi bütövlüyünün parçalanmasına yönələn açıq çağırışlar etmə, habelə bu cür məzmunlu materialları yayma və 283.2.3. Mütəşəkkil dəstə tərəfindən milli, irqi, sosial və ya dini nifrət və düşmənçiliyin salınmasına, milli ləyaqətin alçaldılmasına, habelə milli, irqi və ya dini mənsubiyyətindən asılı olaraq vətəndaşların hüquqlarının məhdudlaşdırılmasına və ya üstünlüklərinin müəyyən edilməsinə yönələn hərəkətlər, aşkar surətdə və ya kütləvi informasiya vasitələrindən istifadə olunmaqla törədildikdə maddələri ilə yeni ittihamlar irəli sürülüb. 9 dekabr 2013-cü il Bakı Ağır Cinayətlər Məhkəməsi jurnalistin 10 il müddətinə azadlıqdan məhrum edilməsi barədə hökm çıxarıb. Jurnalist bu hökmdən apellyasiya şikayəti verib.